Sənin qoyub getdiyin kənd deyil, ey qardaş. Burada vəziyyət tamam dəyişib. Kəndin müdafiəsini öz üzərimizə götürürük. Tək elədiyin bu yaxşılıq sabah qarşına çıxsın. Komandir, bir söz deyim incimə. Zirəmirsən. Nə olur? Əvvallah mən bunlara etibar edəmirəm, hə? Onun da vaxtı gələcək. Кому нахрен нужно разрешать этот непонятный конфликт? Армяне требуют наступления. Səni yanımızda görsələr ölə bilərlər ki, Türk ordusu köməyə gəlir. Davlavodatsin, davlano, nektaro en hertsner, nektarselli. Bu gecə çartaza hücuma keçirik. Kaldım balık! Ermeniler iki tarafdan hücuma keçirlər. Ne budim sıracaksın? Tapaslardan sakın.